Böyüşör gölünün üzerinden 20 ton çirkab madde yığılarak araziden kenarlaştırılıb. Bunu CBC müsahibesinde Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Regional Ekoloji İdarəsinin rəisi Vagif Cavadov bildirib. Birinci vice-prezident Mehriban Əliyevanın tapşırığı ile Böyüşör gölünde yaranmış ekoloji problemin aradan kaldırılması istiqamatında zaruri tedbirlerin görülmesine başlanılıb. Verilmiş tapşırığı uyğun olarak Fövqəladə Hallar Nazirliyinin Xəzər Hövzə Qəza Xilas Etmə Xidmətinin müvafiq texnikası Böyüşör gölünə getirilib. Bizim müşahidə elədiyimiz vaxtı burada haradasa bir 100 metrənin 30 metre, haradasa bir 3000 kvadrat metrdə var idi. Hazırda kalan yer burada haradasa bir 1000 kvadrat metre yaxın ərazi qalıbdı burada. Müşahidə etdiyimiz bu örtü özü vizual baxanda, yani onun tərkibində həmin fabrikdə istalınan boyaya bənzər maddələr görünür. Hər halda son nəticədə bu analizin nəticələrinə görə daha dəqiq fikir söyləmək olar. İdarə rəisi bildirib ki, işlerin qısa müddətdə tamamlanması üçün zəruri tədbirlər davam etdirilir. Bir neçə gün öncə havada kəskin qoxunun yayılması səbəbindən araşdırmalara başlanılıb. Nəticədə bu qoxunun Böyüşör gölündən qaynaqlanıb-qaynaqlanmadığını aydınlaşdırmaq üçün göldən nümunələr götürülüb. Hazırda Fövqəladə Hallar Nazirliyi, Ekoloji və Təbii Sərvətlər Nazirliyi və Hüquq Mühafizə Orqanları baş vermiş hadisənin səbəblərini araşdırırlar. Böyüşör gölündə yaranmış çirklənmənin aradan qaldırılması işlərini baş nazirin birinci müavini Yaqub Eyyubov nəzarətə götürüb.